Salam, hər vaxtınız xeyir olsun, xanımlar və cənablar, dəyərli paylaşım izləyənləri, bugünə olan əsas və maraqlı məlumatları diqqətinizə çatdıracağıq. Ekranlarınıza yaxın əyləşin. Əhməd Xatəmi, İranın qanunverici şura üzvü, hicabsızların ateizmi model aldığını iddia edərək İmam Zamanla beyət etməyin yolunun hicablıların çoxluq təşkil etməsindən keçdiyini söyləyib. Ayrıca vilayət-i fəqihə itayət etməyin İmam Zamanla beyətdən ayrılmaz olduğunu vurğulayıb. Əslində, Xatəminin dini əmr və qadağalarının sadəcə hicabla bitmədiyini anlamaq olar. Vilayət-i fəqih sistemində dini rəhbərlik, fərdi azadlıqları nəsə hicabdan daha çox məşhurlaşdırır. Bir tərəfdən hicablı olmaq İslamın göstərişidir, digər tərəfdən isə bu sistemdə dini rəhbərin bütün siyasi və hüquqi qüvvəsini əlində saxlaması insan hüquqlarını bir kənara atır. Əslində, Xatəminin fikirləri sadəcə hicab ilə məhdudlaşmır. Vilayət-i fəqih bir çox insanın hüquqlarını hicabdan daha çox sıxışdırır. Beləliklə, hicab əslində vilayət-i fəqih sisteminin gətirdiyi məhdudiyyətlərin yalnız bir qismidir. Xatəminin iman zamanla beyət çağırışı bu qədər dini qadağaların ardında yatan məhdudiyyətlərin sadəcə gülünc bir zəfəri kimi görünür. Abbas Kəbi, İranda Nigahban Məclisinin üzvü, belə deyir. İslam sistemi 45 il ərzində müqavimət göstərərək hər gün daha da güclənib, ABŞ və İsrail isə zəifləyib. O əlavə edərək deyib ki, bugünün cahilliyi elm və texnologiya ilə silahlanıb və əgər İslam inqilabının ruhu olmasaydı, bu cahillik dünyanı tamamilə məhv edərdi. Abbas Kəbinin ifadələrinə baxdıqda, İran rejiminin vəziyyəti tamamilə acınacaqlı bir duruma düşüb. Rejimin özünü bu qədər güclü və üstün göstərməyə çalışması əslində onun daxili və xarici problemlərini ört-basdır etməyə yönəlmiş bir cəhd kimi görünür. İslam sistemi iddia etdiyi kimi 45 il ərzində heç də inkişaf etməmiş, əksinə, ölkə iqtisadiyyatı, sosial inkişaf və beynəlxalq münasibətlər baxımından geriləmişdir. İranın elmi və texnologiya sahələrindəki cahilliyi rejimin nə qədər geridə qaldığını və beynəlxalq arenada nə qədər təcrid edildiyini açıq şəkildə nümayiş etdirir. Rejim elmi və texnologiya qarşı çıxaraq özünün cahil və geridə qalmış bir mühitdə yaşadığını gizlətməyə çalışır. İran rejimi bir çoxları tərəfindən terror rejimi olaraq tanınır, çünki bu rejim vətəndaşlarını və region ölkələrini təhdid edən, insan hüquqlarını kobud şəkildə pozan, dini ekstremizmi təşviq edən və müxalifətlərə qarşı sərt repressiyalar həyata keçirilən bir hakimiyyət modelinə malikdir. Xameyninin Məşəddəki nümayəndəsi Ələmül Huda belə deyir. Biz dünyanı tək bir İslam hökuməti üçün hazırlaya bilərik. Hə, dəyərli izləyicilər, sizin də bildiyiniz üzrə bu cür ifadələr İran rejiminin nə qədər fantastik və reallıqdan uzaq olduğunu nümayiş etdirir. Əslində, rejim daxili problemlərlə, iqtisadi böhranla və beynəlxalq təcrid ilə özləşir. Lakin bu kimi yalançı və gerçəkdən uzaq bəyanatlar vasitəsilə vəziyyətlərini pərdə arxasında gizlətməyə çalışırlar. İranın real vəziyyəti, elm və texnologiya sahəsindəki gerilik, iqtisadi çətinliklər və sosial narazılıqlarla xarakterizə olunur. Ələl-Mülhüdanın bu qeyri-real xülyaları rejimin daxili və xarici problemlərini ört-basdır etmək üçün etdiyi yersiz və utopik cəhətlərdən başqa bir şey deyil. İran adlanan coğrafiya dünya səthinin cüzi bir hissəsini və dünya əhalisinin təxminən 1%-ni təşkil edir. Buna baxmayaraq, ölkə dünya resurslarının 7%-nə sahibdir. Bu nəzəri olaraq, İran xalqının rifahının və iqtisadi vəziyyətinin dünya ortalamasının 7 dəfə daha yüksək olması deməkdir. Lakin, reallıqda bu vəziyyət tamamilə fərqlidir. İranın iqtisadi vəziyyəti, sosial şəraiti və insan hüquqları baxımından yaşadığı çətinliklər ölkənin sərvətinin düzgün olunmadığını və bu sərvətlərin əhalinin rifahına yönəlmədiyini göstərir. Bu durum yalnızca bir idarə etmə problemindən daha çox bir sistematik böhranın göstəricisidir. İran rejimi təxminən 7% dünya sərvətini nəzarətində saxlasa da, bu sərvətlərin əksəriyyəti yüksək dərəcədə korrupsiya, yolsuzluq və qeyri-şəffaf idarə etmə səbəbindən xalqın rifahına sərf etmir. Bunun əvəzinə rejim bu sərvətləri öz mövcudluğunu qorumaq, müxalifətini zəlil etmək və terror fəaliyyətlərini maliyyələşdirmək məqsədi ilə istifadə edir. Rejim qeyri-insani siyasətləri və zorakılıq yolu ilə gücünü qorumağa çalışır, bu da ölkənin daxili vəziyyətinin daha da pisləşməsinə səbəb olur. İranın müstəqil media və insan hüquqları təşkilatları tərəfindən ortaya qoyulan faktlar rejimin xalqın ehtiyaclarını və hüquqlarını sistematik şəkildə inkar etdiyini göstərir.
ABŞ İranın Rusiyaya ballistik raketlər göndərməsini təsdiqlədi. Yeni sanksiyalar tətbiq ediləcək Amerika Birləşmiş Ştatlarının Xarici İşlər Naziri Antony Blinken İranın Rusiyaya ballistik raket göndərməsi ilə bağlı yayılan xəbərləri təsdiqləyərək ABŞ-ın İrana qarşı yeni sanksiyalar tətbiq edəcəyini elan edib. Blinken Londonda keçirdiyi mətbuat konfransında bildirib ki, Rusiya artıq bu raketləri alıb və yaxın həftələrdə Ukraynaya qarşı istifadə etməsi gözlənilir. ABŞ-ın İran hava yolları da daxil olmaq bir çox sektoru əhatə edən yeni sanksiyaları bugün tətbiq edəcəyini açıqlayıb. O əlavə edib ki, Rusiya İrana nüvə texnologiyaları da daxil olmaqla müxtəlif texnologiyalar verəcək. Böyük Britaniyanın Xarici İşlər Naziri David Lammy isə konfransda İranın Rusiyaya ballistik raketlər təmin etməsini önəmli gərginlik kimi qiymətləndirərək, bu addıma qarşı ABŞ-la koordinasiyalı şəkildə cavab veriləcəyini vurğulayıb. Belə dəyərli izləyicilər, bugünü sizlərə çatdıra biləcəklərimiz bu qədər. Yenidən görüşmək ümidi ilə Günas TV-də qalın. Hələlik.